İstəkli yurttaşlarım, arzu edirəm 2019-cu il Azərbaycanımızı öz əzəli mahiyyətinə çatdıracağımız bir il olsun. Azərbaycanımız, Azərbaycanlığımız mahiyyətinə yüksəltmək gərək. Onun mahiyyətində Zərdüşt işığı, Dədə Qorqud ağsaqqallığı, Babək hünəri, saz sehri, muğam hikməti, hürufi saflığı var. Azərbaycan dünən də vardı, bugün də var, sabah da olacaq. Onu sabaha çıxaracaq biz varıq, bizlər varıq. Biz bugündə yaşayan sabahdaşlar olmasa, vətənin sabahı bugünündən üstün olmayacaq. Dünya Azərbaycanlarının həmrəylik günü münasibəti ilə sizləri təbrik edirəm. Arzu edirəm üzümüzə gələn 2019-cu il sözün həqiqi mənasında hamımız üçün yeni olsun. Bütün səhvlərimiz, acılarımız köhnə ildə qalsın, yeni ildə təkrar olunmasın. Qarabağımız azadlığına çıxsın, Xankəndində, Şuşada, Cıdır düzündə, yenə əvvəlki səviyyədə Xarı Bülbül festivalı gerçəkləşsin. Fikri, sözü, əməli bir olan, üçünün birliyini özündə birləşdirən Azərbaycanlılar birliyini yaradaq. Və arzu edirəm ki, 50 milyonluq Azərbaycan xalqı 2019-cu ildə bütöv Azərbaycan vətəndaşı olsun.